Yaxın Şərqdəki münaqişədən də yeni xəbərimiz var. Həmas rəsmiləri girovlarla bağlı açıqlama yayıblar. Bildirilib ki, onlar əllərində olan girovlardan 40-ını sərbəst buraxmağa hazırdırlar. Mediada yer alan Həmas yalnız 20 girovu azadlığa buraxacaq xəbəri sadəcə şayədən ibarətdir deyə məlumatda qeyd olunur. Həmas rəsmisi Xəlil Əyhəyya iddia edib ki, Həmas Qahirə danışıqlarında hər bir İsrail hərbiçisi müqabilində azad edilməsini tələb etdiyi fələstinli məhbusların sayını 500-dən 50-yə qədər azaldır. O bildirib ki, Həmasın əlində İsrail Təhlükəsizlik Qüvvələrinin azı 30 yüksək rütbəli hərbiçisi var. Bu arada Həmas Qəzzada saxlanılan Yahudi əsilli Amerikalı girovun videosunu yayımlayıb. 24 yaşlı Amerikalı rəsmilərə müraciət edib. Sizdən gözləniləni edin və bizi dərhal evə aparın, yoxsa bu sizin üçün mümkünsüzdür, deyə girov bildirib.